Salam, əziz izləyicilərim. Bugün mən sizə Faberlic-in bir neçə dırnağa qulluq vasitələri ilə tanış etmək istəyirəm. Gördüyünüz bu cürə dırnaq bıçqısı adlanan, şüşə dırnaq bıçqısı olan belə bir məhsul haqqında danışmaq istəyirəm. Sizinlə birlikdə bunu açacağım. Bu cürə qablaşdırılıb. Və gördüyünüz kimi tam olaraq bağlı bir şəkildə gəlib. Bu hissədən açırıq. Paketindən çıxardırıq. Sizinlə birlikdə tanış olacaq. Və bu cürə formadadır. Çox maraqlı gəldi mənim üçün. Gördüyünüz bu formada. Və yoxlamaq istəyirəm öz dırnağım üzərində. Dırnaqlarımı belə uzun olan vaxtda bunu çəkirəm ki, rahat görsətmək üçün. İlk dəfə də sizinlə açdım yoxlamaq üçün. Çox yaxşıdır, xoşuma gəldi. Mən bir balaca etdiyim dırnağımı görürsünüz. Müəyyən bir qədər etdiyim. Çox yaxşı bıçqıdır. Dırnaq üçün çox gözəl bir bıçqıdır. Çox rahatdır. Və qabını da gördüyünüz kimi rahatdır. Çorlanmasın deyə, yəni kütləşməsin deyə. Rahat qabına qoyaraq bağlaya bilərsiniz və kosmetika qutusuna rahat qoyub, istədiyiniz yerə də apara bilərsiniz. Və növbəti bir məhsul haqqında da danışmaq istəyirəm sizə. Gördüyünüz kimi belə bir qablaşdırmada olan bir məhsulumuzdur dırnaq üçün. Dırnaqlar və kutikl üçün qidalandırıcı badam və qara zirə yağı adlanır. Halal sertifikatı var bu məhsulun. Bəli, dırnaqlar və kutikllar üçün qidalandırıcı badam və qara zirə yağı. Halal sertifikatı ilə gördüyünüz bu məhsul sizin üçün xüsusi olaraq Faberlic tərəfindən hazırlanıbdır. Rahat öz dırnaqlarınızın qayğısına qala bilərsiniz. Mən də son zamanlar yay ərəfələrində təmizlik işləri evdə çox gördüyüm üçün, suda çox dırnaqlarım çorlandığı üçün hiss etdim ki, dırnaqlarım zəifləyib və ona görə də istədim ki, öz dırnaqlarımın qayğısına məhz Faberlicimizin keyfiyyətli bu məhsulu ilə, halal sayılan bu məhsulu ilə dırnağımın qayğısına qalım. Gəlin biz bu məhsul haqqında ətraflı məlumat əldə edək. Qeyd etdiyim kimi, dırnaq və kutikllar üçün badam və qara zirə yağından hazırlanmış bu məhsul 11 milli həcmindədir. Çəkisi 10 qramdır, belə deyək. Yüksək halal, keyfiyyətli standartların sinonimidir. Halal işarəsi daşıyan kosmetika üçün əsas meyar bütün ingredientlərin mənşəyinin və istehsal üsullarının hər tərəfli təhlilidir. Bu məhsulların tərkibində mübahisəli kimyəvi maddələr, heyvan mənşəli komponentlər və ya etil spirti yoxdur. Dırnaqlar və kutikl üçün qidalandırıcı badam və qara zirə yağı əllərinizə baxımlı görünüş verir və manikürünüzü davamlılığını uzadır. Dırnaqların sürətli böyüməsinə təşviq edir, dırnaqları gücləndirir, kövrəkliyini azaldır, dırnaq səddinin bərpasını sürətləndirir, antibakterial xüsusiyyətlərə malikdir, dırnaqların ətrafındakı dərini yumşaldır və intensiv qidalandırır. Qara zirə yağı faydalı mikroelementlər və vitaminlərlə zəngindir. İltihabın qarşısını alır, dərini elastik və hamar edir. Onu cavanlaşdırır və qoruyur. Unikal xüsusiyyətlərinə görə bu komponent 3000 ildən artıqdır ki, şərq kosmetikasında fəal şəkildə istifadə olunur. İki sıfalanı və qiymətli makadamya, günəbaxan və neroli yağlar kompleksi dırnaq səddini və kutikulanı qidalandırıcı maddələri ilə doyurur və onları dərindən nəmləndirir. Qeyd etdiyim kimi halal sertifikatı var. İstəyən qeyd olunan nömrəyə yaza bilər, WhatsApp-ına yaza bilər və sertifikatı sizinlə paylaşa bilərik. Mümkün olsa ekranda sertifikatı paylaşacağam. Bu gördüyünüz məhsul doğrudan da sizin dırnaqlarınızı və kutikllarınızı çox gözəl bir formada qayğısına qalacaq. İstifadə edənlərin rəyinə baxanda hər kəs çox bəyənir, çox razıdır və mən də bundan istifadə edərək öz razılığımı əldə etmək istəyirəm.
Çünki doğrudan da mən Faberlikin bütün məhsulları ilə razıyam və istərdim ki, bu məhsulu da sınayım və əlbəttə ki, mümkün qədər sizinlə görüşəcəm. Biz sizi öz komandamızda görmək və sizə dəstək olmamıza şad olardıq. Gəlin Faberlikə və keyfiyyətli məhsulları əldə edin, öz qayğınıza qalın. Hələlik isə sizə sağ ol deyirik. Sifarişlərinizi gözləyirik. Dediyim kimi gördüyünüz bu gözəl Faberlikin dırnaq qıçqısı ilə dırnaqlarını səliqəyə saldım və dırnaq və qutuqyıl üçün olan badam və qara zirə yağı ilə dırnaqlarıma qulluq edəcəm. Gördüyümüz kimi belə serum şəklindədir. Çıxardırıq. Dırnaqlarımızın kənarlarına damcıladırıq. Və yüngül formada masaj edirik. Və eyni ilə də birisi əlimizdədir. Dırnaq və dırnaq qutuqlarına yaxşı-yaxşı masaj edirik. Yumağa ehtiyac yoxdur və gündə bir dəfə bunu edə bilərik. Daha yaxşı olar ki, yatmamışdan öncə edək. Ona görə ki, əlimizi çox suya vurmalı olmayaq. Belə. Dırnaqlarınızın qayğısına qalmaq üçün bugün sizinlə 2 ədəd məhsulu bölüşdük və bugün bu məhsulları sizinlə bölüşərək qeyd etmək istədim ki, əgər siz də bu məhsullardan istifadə edibsinizsə və hər hansı bir təcrübəniz varsa videonun altında rəy bölməsində bunu bizimlə bölüşə bilərsiniz. Və suallarınız varsa rəy bölməsində yaza bilərsiniz. Əgər sifariş vermək istəyirsinizsə, o zaman isə videonun üzərində olan telefon nömrəsini WhatsApp-a yazın və sifarişinizi edin. Çatdırma ilə də bağlı hər hansı bir sualınız olsa, yenə də WhatsApp-a yaza bilərsiniz. Qeyd etmək istəyirəm ki, bir ədəd məhsul ünvana çatdırılmır. Amma metro daxili çatdırılma mümkün ola bilər. Belə, bizə qoşulmaq istəyirsinizsə, bizim komandamızın üzvü olaraq bu məhsulları 20-26% endirimlə əldə etmək istəyirsinizsə və bizimlə birlikdə öz biznesinizi də qurmaq istəyirsinizsə, buyurun bizə yazın.